Bütün güzel duygular yazılmaz bir şiirə can. Hisslər hərflərə toxununca, kəlmələrlə öpüşüncə yazıya çevrilər. Duygular yazılınca çılpaqlaşar və itirər öz bakirəliyini. Ən gözəl hisslərin ölüm yeridir sətirlər. Ən nadinc duyğuların ürəkdən sürgün yeridir bu gördüyün qalın-qalın kitablar. Gecələr insanın ruhu ilə danışmaq vədəsidir. Bastırdığı duyğuları yerindən çıxarıb yenidən oxşamaq, yenidən sarılmaq, yenidən sevmək və yenidən bastırmaq vədəsidir. Hər yazdığın bir küncündə var əlbət bir gizdin hıçqırtının saralmış səhifələri. Hər kəsin qoruduğu bir gizdin var. Ya adamlı adamsız, ya da adamsız adamlı. Qoruyarlar bir əl çatmaz göşədə. Ən zəif yer bir insan ürəyi deyil, keçmişidir. Onu da bilmədiyi keçmişi. İnsan ən çox keçmişindən qaçar gələcəyinə sığınmaq üçün. Mənim də gizlinlərim var can. Məsələn, ağlarkən görə bilməzsən məni. Ağlamaq suç deyil də. Mən ağlamasını bilmirəm sadəcə. Mən ağlamaq yerinə alıram əlimə bir paslı ümitsizliyi, saplayıram qəlbimə. Qəlbim deşik-deşik, didik-didik. Və arsızlar kimi mən hələ də yaşayıram. Nəsə demək istəsən demə lütfən. Gözlərimə bax və sadəcə sus. Anlayacam səni can. Haykürdən elə bezmişəm ki, diksinirəm ürəyimin döyüntüsünə də, vaxtsız gələn küləklərin səsinə də. Gəl səninlə səssizlik dilində danışaq can. Bax, bax hələ göyüzünə, gör necə uçuşur səssizliyə tərəf quşlar. Gör necə səssizcə gəlib gedir günəş. Gör necə səssizcə içinə ağlayır ən gözəl ürəklər. Susursan, hə can? Anlayırsansa, bir göz qırp, bir işarə ver. Ya da biraz daha ağrıt ruhumu. Anladığını hiss edim. Çünki canlar hiss edincə, anlayınca ağrıyır. Bu əlimdəki kağızlar var hacan. Hər biri bir arzunun ölüm duasıdır. Bir ümidin sonuncu parıltısıdır. Bu ürəyi daşımaq nə zor oldu belə can. İkimiz de yorulduq. Bağışla. Bağışla səni yorduğum üçün. Bağışladım məni yorduğum üçün. Və sən də bizi bağışla Tanrı. Və sən də bizi bağışla Tanrı. Səni də bu
Yardığımız için. Yardığımız için.